Salam dostlar herkese. Bugün kızlarla kola yiyirdik. Gelmiştim evə, onlara danışdım. Əslində digər dipçəklərimiz var idi. Xatırlayırsınızsa demişdim. 5 tane de başka dipçək almışıq. Onlar gəlibdi və mən bugün getdim onlar üçün qablar aldım. Belə qablarımız var. İndi onları yerləşdirəcəm. Dedim sizlə birlikdə eləyək. İndi bir-bir onları yerləşdirəcəm. Sizin üçün də çəkmək istədim. Gəlin birlikdə onları yerləşdirək. Mən ayrı-ayrı almışam hərəsini. Görürsünüz. Hamısını başka rənglərdə almışam. Belə daha çox hoşuma gəlir. Burası biraz çirklidir, bunu silək. İndi bir baxaq hansını hansı qaba qoyacağıq. Məsələn belə bir dipçəyimiz var. Qonşumuz fit çalır. Belə bir gülümüz var. Bunu istəyirəm bura qoyum. Baxın belə oldu. Sonra belə bir dipçəyimiz var. Düzdür, bunları tam açmamışam. Biraz qum töküləcək. Biz elə bilmişdik bunlar gəlməyib. Dünənləri qonşumuz gətirdi. Səndən 2 həftədə başqa bir qonşumuza veriblər və Amazon qeyd eləməyib ki, kimə veriblər. Sağ olsun özü bizi tapdı, gətirdi. Ona görə 2 həftədir bunlar qaldılar korobkada. Biraz elə bir necə deyim, dipçəklərin qumları falan belə səpələnib ora-bura. Biraz buradan çıxır. Əslində mən istəyərdim tam otursun. Bu da. Bilmirəm. Bundan da böyük qablar yox idi heç deyəsən. Məsələn, bu nisbətən daha balacadır. Amma bunun da kumu tökülür. Hayda, gərək hamısını bir yerdə eləyərdim. El aləm qum oldu. Bu yaxşı oldu. Görürsünüz. Bu məncə yaxşı oldu. Çünki bəlkə bu ikisini dəyişərəm qabını. Bunu 100% dəyişmək lazımdır məncə. Orada Asiyalı bir xanım işləyir. Artıq nə qədər ondan şey almışam. Bu dipçəyi də, daha doğrusu saxsını, bunun saxsısını. Daha sonra buna qum aldım. Qab aldım, dəyişdim. Qumu porlamışdı. Nəysə, apararam bəlkə bunların ikisini. Mochi! Mochi! Olmaz yemək balam, düş. Düş. Sonra bu da balacadır əslində. Bu yaşıl qaba qoyacağım. Balacalar rahat yerləşir. Əslində bu da okeydir. Bir dənə bu da qaldı. Əslində bunun üçün başqa bir dənə də qabımız var. Ümid edirəm oraya yerləşər. Onu 2 yerdən almışdıq. Ona görə 4 dənə almışam. Əslində güllər 5 dənədir. Bunu dəyişəcəm, ora qoyacağam. Onu gətirib buna qoyaram. Belə yoxlayaq. Digər qab budur. Əmin deyiləm ki, bu böyükdür yoxsa yox. İndi bunu qoyub yoxlayacağım. Gəlin baxaq. Hələ ki buna qoyuram. İndi o birisi gülü dəyişək. İndi o birisini bura qoyacağım. O birisi budur. Bu çox balacadır. 100% yerləşəcək. Ağzı burnu əyilib biraz. Bilər ki ona başqa bir dənə nisbətən böyük qab aldım. Amma bunlar hamısı çox qəşəng oldu məncə. Özüm belə əslində rəngli almışdım. Bəlkə aparıb qaytararam. Dəyişərəm daha doğrusu. Bunu dəyişərəm. Buna biraz böyüyünü alaram. Bir də buna Bonds evdə var idi. 4 dənə almışdım. Bu ikisinə biraz böyük lazımdır. Bəlkə sabah onları dəyişərəm. Amma ümumi qalanları qəşəng oldu. Baxın. Digərləri də belədir. Mochi ölür də bu gülləri yeməkdən ötürü. Düzdür, bunlar toksik deyirlər. Amma hər bir halda bu gülün yarpaqlarını yerdə 2 dəfə qaytarıb, 2 dəfə də mədəsindən yarpaqlar çıxıb. Buna bax. Mochi. Düş. Düş balam. Bura limon qoymuşduq. Hani o limon? Hani o limon? Limondan qorxur. Bugün Salihin ad günüdür. Ona görə axşam gedəcək restorana yemək yeməyə. Əslində mən artıq təbrik eləmişəm, hədiyyəmi də vermişəm. Qapı döyülür. Trençkot almışdım Salihə. Bugün də geyindi. Çox gözəl trençkotdur. Axşam gedəcək restorana dediyim kimi. Bilmirəm çəkərəm yoxsa yox. Bəlkə nəsə kadrlar çəkərəm oradan. Belə, yəqin ki bugünlük maksimum restorandan sizin üçün görüntülər çəkəcəm. Bəlkə lokumu da çəkərəm. Amma əmin deyiləm. Ola bilər ki lokumu da çəkdim. Nəysə, hələlik restoranda görüşərik.
Few moments later. Yes, thank you. Thank you. Şey sağlık olsun. Salmıyor. Sen sağlığı var. Biri sağlık belki niye The next day. Salam qızlar. Üzümü medikübluyurdum. Dedim sizin üçün də çəkeyim. Bu çirkin havada taxmışam, amma məcbur. Mən artıq 4-cü, belə deyim, leveldə istifadə edirəm. Artıq, yəni, dekabrın 1-dən istifadə edirəm. Dekabr, yanvar, fevral. Yox, mart deyə artıq. Bəli, 4-cü aya başladığım üçün artıq 4-cü leveldayam. Bu lifting olan hissəsidir. Belə dartaraq istifadə edirsiniz. Nəyi demək istədim? Əslində 4-cü ayda 3 ay tam olaraq istifadə eləmişəm. Medicube-da ən sevdiyim şey o oldu ki, mənim normalda göz qapaqlarım botoks yoxdursa düşür biraz. Və bunu istifadə edəndən fikir vermişəm ki, göz və qaş arası məsələn açılıb məndə. Bunu necə hiss elədim? Normalda liner çəkəndə əgər botoksum yoxdursa, çətinlik çəkirdim. Məsələn, ət elə bir balaca sallanan kimi olur. Və çoxdan da əslində linerdə istifadə eləmirəm. Bu yaxınlarda nə vaxtsa liner çəkmişdim. Və gördüm ki, mən heç çətinlik çəkmədim. Və çox, belə deyim də, açılıb qaş göz hissəsi. Bir də ən bu nazolabial xətlər, məsələn, azalıb, belə deyim, yaramağına qoymur bir növ. Bu lifting edən prosedur. Bir də başqası var. Belə deyim, iynələr atan kimi xırda-xırda. İndi onu da göstərəcəm. Axırıncıdır o. Qoymur. Mən indi C vitamini ilə istifadə edirəm. Bunu göstərmişdim deyəsən. Bu C vitamini işlətməyə başlamışam. Qəşəngdir. Əvvəl üzümün bir hissəsini eləyirəm. Sonra keçirəm üzümün digər hissəsinə. Elə olanda, belə deyim, məhsulu həmin dəqiqə vururam ki, kopmasın dərhal. Çünki biraz sürüşkən olmalıdır dəri. Bir də ən çox məni, belə deyim, mənim xoşuma gələn şeylərdən biri o oldu ki, mən hiss elədim ki, mənim gicgah hissəm dolub. Bilmirəm, buradan siz görə bilirsiniz, yoxsa necə. Məsələn, bu məncə Medicube kollagen ifrazına kömək eləyir. Necəsə elə bir tərpədir də, altda əzələləri filan. Ona görə sanki daha dolğundur bu hissələrim. Bir dəfə gicgah hissəsində dolğu elətdirmişdim. 2023-də deyəsən. O da çox az miqdarda. Çünki kosmetoloq demişdi ki, gicgah hissəm boşdur deyə üzüm belə də yorğun görsənir. Necə belə pis hiss eləmişdim o prosedurda. Elə bilin ki, beyninizə nəsə doldururlar kimi. Çox pis idi. Məsələn, ondan sonra bir dəfə də gedəndə kosmetoloq, toy qabağı kosmetoloqa getmişdim. Kosmetoloq dedi ki, gəl eləyək, inanırsınız. O hissdən necə zəhləm getmişdisə, qoymadım eləməyə. Dedim, yox, istəmirəm də. Eləmədik. İndi fikir verirəm ki, mən bunu istifadə edəndən gicgah hissələrim həqiqətən də bu hissəmə bərabərdir. Görürsünüz necə gəlir belə. Bilmirəm, oradan görsənir yoxsa, amma mən aydın görə bilirəm ki, bu hissələrim, görürsünüz, bir formada gəlir. Hansı ki, mən yəni eləməmişəm həqiqətən də. Və bunu istifadə edəndə mən onun fərqinə vardım. Çünki məncə əvvəl boş idi. Və bu hissəmə belə elədiyim üçün medikubla masaj sanki oralarım belə dolubdur. Ümumilikdə deyə bilərəm ki, faydasını görürəm. Məncə almağa dəyər. Təbii ki, əgər davamlı istifadə edəcəksinizsə və düzgün istifadə etmək lazımdır. Ən aşağı belə deyim səviyyədən başlayaraq 1 ay istifadə etməlisiniz. Üzünüz öyrəşməlidir. Daha sonra növbəti ay 2-yə, növbəti ay 3-ə belə səviyyəni artırmaq lazımdır. Çünki birdən-birə 5-dən başlasanız, həqiqətən də nəsə bir fəsad yarada bilərsiniz istər-istəməz. Çünki təsir edir həqiqətən də əzələləri oynadır.
İndi mən keçəcəm Dermaşat moda. Bunu deyirdim Dermaşat. Bunu da artıq 4-də istifadə edəcəm. Görsənir burada Fox duyur, bilmirəm. Neysə. 4-cü level. Bunu bu Mizonun Snail, Mizon deyil, Cosrx'in Advanced Snail ilə istifadə edirəm. Niyə Fox damır? Görsənir. Açığı Medicube-un o kapsul formasında olan kremini bəyənmədim. Serumunu çox bəyənirəm bu arada. Serumunu artıq istifadə edib bitirirəm. İkincisini sifariş edəcəm. Çox bəyəndim. Göz kremini çox bəyəndim. Bunu alacağam yenə. Həqiqətən də üzümə düşdü. Ancaq o kapsullu olan belə gel kimi olan kremini heç bəyənmədim. Üzümə düşmədi. Sanki belə üzümdə jele kimi qalırdı. Tam hopmurdu. Qəribə bir hiss yaradırdı və mən istədim ki, mənim üzümü səpdirdi. Bilmirəm, elə bir ki, bu poralara falan dolurdu və tam çəkilə bilmirdi deyə, sanki üzümü səpdirdi. Medicube-dan ola bilməz deyə düşündüm. Çünki başqa məhsulla istifadə edəndə eyni şey olmurdu. Ona görə yaxşı ki onu bitirdim. Yaxşı ki balacaydı, bir də almayacağam. Bunu görürsünüz necədir. Gəlin sizə yaxınlaşdırım. Bu belə Airshot xırda-xırda sanki iğnələr, atışlar atır, lazer kimi. Bu da üzün sallanmasına falan liftinginə kömək eləyir. Mən bunu da həmçinin belə bu hissələrə eləyirəm. Yəni eləmək olar, təbii ki, özümdən çıxarmamışam. Görürsünüz, qaşım falan necə oynayır. Əzələləri tərpədir. Ona görə düşünürəm ki, çox güman ki, bu modun da xeyri var bu gicgah hissəmin dolmağında. Və belə masaj eləyir. Sanki xoşuma gəlir. Yəni bir dənə birinci boosterdan başqa bütün bu modlarda yuxarı eləməlisiniz. Mən çox vaxt boosterda da yuxarı edirəm. Booster adətən dairəvi hərəkətlər kimi nəzərdə tutulur. Bir də Airshot var. Airshot'ı quru formada üzünüzdə heç nə olmadan eləməlisiniz. Onu həftədə 2 dəfə eləyirəm. O poralar üçün, yəni gözənəkləri kiçiltmək üçün yaxşıdır. Məncə onun da faydasını görmüşəm, deyə bilərəm. Nisbətən balacalaşıb, belə deyim, gözənəklər. Bunu həmçinin belə çənə xəttimə də eləyirəm. V-line. Məndə ümumiyyətlə V-line həmişə olub, üzüm arıq olduğu üçün. Sadəcə alnım daha qabarıq olduğu üçün biraz belə deyim, simetrik deyil. Əslində, məsələn, bu hissəm biraz belə olsaydı, bilmirəm, onda sifətim belə kvadrat kimi görsənərdi ya necə. Amma həmişə məndə V-line olub. Yəni, bu elədiyim bir şey deyil, özümün yəni V-line'ı var. Bir də yanaqlarım həmişə belə çıxıq olubdur. Və bu Medicube istifadə edəndən də sanki daha belə fresh olub üzüm. Düzdür, yanaq dolgusu, yanaq deyəndə belə də highlight eləmişəm. Toy qabağı eləmişdim deyəsən. İndi Bakıya gedəndə etmək istədiyim prosedurlar, botoks 100%. Bir də dodaq dolgusu eləyərəm çox güman ki 0.5. Baxacam görüm, bəlkə biorehabilitasiya elədim. Bəzən eləmişəm əslində 1-2 dəfə somon DNA-sı biorehabilitasiyası eləmişəm. Sonra mezoterapiya eləmişdim. 3 kurs deyəsən gözaltıma. Amma mezoterapiya eləyirsinizsə, botoksdan öncə eləməlisiniz. Çünki o qan dolaşımını elə bir tezləşdirir. Botoks üçün də bu belə deyim, əks təsirdir. Hətta botoks eləyəndən sonra bir həftə falan idmana getmək olmaz. Yəni həkim elə deyir ki, çünki qan dövranı tezləşir deyə effekti azalır. Məsələn, içki içmək olmaz 1 həftə falan. Botoks biraz ağrılı prosedurdur, çünki keyləşdirici vurmadan edirlər. Kim ki keyləşdirici vurub edirsə, əslində effektini azaldır. Ona görə yaxşı həkimlər keyləşdirici vurmadan edirlər. Məncə Azərbaycanda keyləşdirici vurmadan edirlər, amma türk blogerlərə falan baxıram, belə orada hamısı keyləşdirici vurub edir. Qəribədir. Amma 4 dəqiqədə artıq. 5-də özü avtomatik sönür, çünki maksimum dalbadal 5 dəqiqə etmək olar. Belə. Bu arada bugün hava günəşlidir. İnanılmaz gözəl hava var. Bitdi, özü söndü. İnanılmaz gözəl hava var. Və inana bilmirəm ki, yəni Berlində havalar artıq isinir. Bunu spirt deyirəm. Salfetka ilə silirəm və qapağını taxıram. Oy. Belə. Bu arada dünən Salih'in ad gününü qeyd elədik. İtalyan bir restorana getmişdik. Və
O arada əlini yumağa gedəndə restoranın sahibəsi yaxınlaşmışdı. Bizim nəsə antipastamı gətirirdi stola. Mən dedim ki, bəs mənim yoldaşım o gündə ola bilər ki, kiçik nəsə sürpriz eləyər falan. Dedi, narahat olmamalı idi falan. Biz yeməyi yeyəndən sonra da kiçik belə desert gətirdi. Hamısı belə oxuyurdu happy birthday falan. Biz də o masaya oturanda bizə demişdi ki, bəs burada başqasının burada ad günü var, rezerv eləyiblər də. Olar siz yeri dəyişəsiz. Sonra da biz də belə qaldıq. Mən dedim ki, bizdə də ad günüdür əslində. Bizdən başqa heç kəsə yəni ad günü sürprizi kimi bir şey eləmədilər. Ümumiyyətlə heç kəs gəlmədi. Elə bir ki, bizdən danışırdı. Nəysə belə qəribə bir situasiya oldu. Və mən də Saləyə deyirəm ki, burada kimsə başqasının da ad günü var idi. Yəqin ona gətirirlər. Heç özümü şey eləmirəm. Sadəcə o qədər belə təkərə düşdüm ki, kameranı açmaq yadımdan çıxdı. Çox az çəkdim. Kameranı açmaq yadımdan çıxdı. Belə həyəcanlandım filan. Axıra yaxın bir şeylər çəkmişəm. Yəqin ki, paylaşmışam onları artıq. Saləyə heç özü də göstərmirdi. Sürpriz oldu filan. Şoka düşmüşdü belə. Dedim, hansı ara çatdırdın filan, nə ara dedin belə elə. Amma o mənə sürpriz eləmişdi Balidə. Çox xoşuma gəlmişdi. Çox ən yadda qalan ad günüm idi. Mən də düşündüm ki, ona kiçik belə sürpriz eləyim. Bu arada hədiyyəmi də çox bəyənib, dünən geyinmişdi. Çox gözəl yaraşdı. Belə başqa bir update yoxdur məncə. Sizə gəlin bir şey göstərəcəm. Bu çirkin abadoku başımdan çıxarım bir dəqiqə. Bu arada mən saçlarımı açmışdım bir həftə əvvəl. Çox açıldı. Çox narıncı ton oldu. Çox pis idi və istədim düzü biraz gözləyim, özünə gəlsin filan. Saçım biraz çox yıpranmışdı. Ancaq sonra qərara gəldim ki, mən dərsə o formada gedə bilmərəm. Getdim bazar günü 7.1, bir də 9 idi. 7.1, bir də vanilla blond belə bir rəng aldım, qatışdırdım. Belə bir ton aldım. Məncə yuyulduqca bu açılacaq, çünki ilk rəngləmədə daha tünd olur. Nəysə, xeyli tündləşdi əslində. Bu qədər tündləşməyi də istəmirdim. Nəysə, bir mövzunu qoyub başqa mövzuya keçirik. Yadınızda sizə demişdim ki, sevgililər gündə özümə hədiyyə almışam. Gəlin o hədiyyəni sizə göstərim. Bir dəqiqə. Bunu hara qoyum ki, siz məni görəsiniz? Bura qoyum. İstəyirsinizsə, ya da bura qoyum. Baxın, belə bir çanta almışam Coach'dan. Bordo rəngli. Düzdür, gözlədiyimdən bir qədər daha böyük gəldi. Mən daha kiçik olacağını gözləyirdim. Birinci qaytarmaq istədim. Daha sonra fikrimi dəyişdim. Fikirləşdim ki, belə böyük tot sunkam yoxdur onsuz da. Yemək, qaldı. Belə böyük tot çantam yoxdur. Dedim, qalsın. Nəysə, qaytarmadım. Bunu almışdım özümə Cem Valentin hədiyyəsi kimi. Belə dedim, sizə də göstərim. Orada demişdim, gələndə göstərərəm. Amma alman dilinə filan aparmağa yaxşıdır. Məsələn, içinə kitab, laptop qoymaq olur, çünki çox böyükdür. Dediyim kimi, belə bir çantam yox idi deyə saxlamaq qərarına gəldim. Bəzi hallarda belə çantada lazım olur. Almaq istədiyim 1-2 kosmetik məhsul var. 8 mart indirimini gözləyirəm. Məncə 8 martda indirimlər olacaq. Ona görə hələ almıram. Bu YSL-in blaşını almaq qərarına gəldim. 44-də alacağım, çox güman ki. Bir də Lancome'un qəhvəyi rəngdə tuşu var. Onu alacağım. Çox baxdım filan. Birincisi qiyməti endirimə düşmüşdü mən baxanda da. Hardasa 25 avroya düşüb. Düzdür, endirim dediyim, yəni belə qiymət idi. Bir də bir-iki dənə blogerdə görmüşdüm. Hamısı deyir ki, rəngi açıq qəhvə idi. Normalda mən də qəhvəyə tuş istifadə edirəm. Amma onlar tünd qəhvə idi. Açıq qəhvə olduğu üçün bu göz rəngini çox belə açıq göstərir. Məsələn, qəhvəyə gözlər üçün çox gözəldir deyilənə görə. Ona görə alıb yoxlamaq istəyirəm. Bəyənsəm bəlkə alaram davamlı. Amma belə Essence falan da istifadə edirəm. Onlar da yaxşıdır. Belə. Bir də Catrice'dən 1-2 kosmetik məhsul almışam. Bir dənə pomada almışam. Necə gözəldir qızlar. O prosta təsadüfən aldım. Çox gözəldir. Bir dənə də tuş almışam. Yox, bir dənə ten almışam. Yəni bu Catrice'dir, Essence'dir. Çox uyğun qiymətə. İnanılmaz gözəl teksturalar var. Mənim MAC-dən aldığım ten, yəni onların yanında yalandı. İnanılmaz gözəl bir rəngi var. Bir dəqiqə onları gedək orada göstərim istəyirsinizdir. Pomadanı alan gündən, yəni istifadə eləyirəm. Bir dəqiqə. Buradadır. Foxdur. Gərək sizə harasa qoyum. Bir dəqiqə gedək orada göstərim. Deməli, dediyim ten budur. Baxın, bilməm buradan görsənir. Burada işıq yaxşı deyil. Gəlin buradan sizə göstərim. Başa düşürsünüz necədir? Belə yanar dönərli bir teksturası var. Baxın rənginə. Belə yaşıl filan var içində. Burada tam görə bilirsiniz, yoxsa yox. Fokuslayır. Gözdə inanılmaz gözəl qalır, yəni vurmuşam, baxın barmağımda necədir. Elə bir ki, yaşıl, belə
Çox gözəl tonu var. Çox gözəldir, çox bəyənirəm. Pomada da həmçinin. Pomada budur. Fokuslasın. Nömrəsi budur. Rəngi də budur. Baxın. Yəni belə indi makiyajsam deyə çox belə bilmirəm qəşəng görsənir yoxsa yox. Amma rəngi çox gözəldir, belə gül qurusu kimi. Ümumiyyətlə demək olar pomadada həmişə belə rənglər istifadə edirəm. Hissiyatı filan da çox gözəldir. Bu Rare Beauty-nin yağ kimi olan pomadaları var. Точно onun kimidir. Düzdür, Essence-də eyni tipdə pomada var idi. Mən niyə bunu aşağı saldım? Adı yadımdan çıxdı. Onu da istifadə etmişəm 2 dəfə. O da qəşəngdir. Artıq onları satmırlar. Mən keçən dəfələrim qızlara almaq istəyirdim. Getdim. Onun da deyəsən eyni bu teksturalı olanları var. Onlardan aldım. Sadəcə bunu daha sonra aldım. Qızlara Essence almışam. Nəysə bunu çox bəyəndim. Gəlsəz buralara mütləq yoxlayın. Qiyməti 4.49 falan olmalıdır. Bir də nə almışam? Bir də bu NYX-in təzə çıxan tonal kremlərini almışam. Məndə vanilla rəngidir. Ancaq mənə bir qədər açıq qalır. Məncə Nude Light mənə daha yaxşı olardı. Nəysə mən bunu bronz droplarla qatıb istifadə edirəm. Bu Essence-in biraz bronz rəngdə olan dropu ilə. Onda üzümə qəşəng qalır. Bu da çox gözəl tonal kremdir. Çox nazik teksturası var. Üzlə bütünləşir. Yəni həqiqətən bunu aldığım gündən ancaq bunu istifadə edirəm. Çox bəyənirəm və əslində rəng tonları inanılmaz çoxdur. Burada rəngim çox açıq görsənir. Xoşuma gəlmədi. Nəysə, rəng tonları inanılmaz çoxdur. Mən də o qədər rəng tonu ola test eləyə gedib açıq rəng almışam. Nəysə, amma bunu istifadə eləyəcəm çox güman ki, qataraq. Bəyənirəm, çox gözəldir. Yəni tonal krem istəyirsinizsə mütləq baxa bilərsiniz. Belə. 3 hours later. Mən getdim idmana gəldim. Biraz yüngülvari bazarlıq eləmişəm. Bunu pis qoymuşam, düşəcək. İstəyirəm özümə maç eləyim. Çox da eləmirəm. Bugün hava inanılmaz istidir. 16 dərəcə var. Çox gözəl hava var. Bildiyiniz bura yaz gəlib artıq. Yəni baxıram bir həftə belə göstərir. Çox istidir, çox qəşəngdir. Ona görə buzlu maç eləyəcəm. Günorta yemək yemirəm. Səhər afsiyanka qoymuşdum. Nə idi vallahi o? Yenə yadımdan çıxdı afsiyankanın Azərbaycancası. Onunla maç yemək istəyirəm. İndi onu birlikdə hazırlayanda sizə göstərərəm. Gəlin birlikdə maç hazırlayaq. Məndəki maça budur. Yaponiyadan aldığım. Burasında belə özünün süzgəci var. İndi biraz isti su üstünə əlavə edəcəm. Məncə bu biraz azdır. Biraz da əlavə edəcəm maça. Biraz da su əlavə edəcəm. Bunu stakana əlavə edirəm. Və bura süd əlavə edəcəm. Mən bu südü istifadə edirəm. Bu Oatly yadımdan çıxdı. Afsiyanka südüdür. Çox dadlıdır. Yəni bu südü içəndən mən başqa heç bir südü bəyənmirəm. Yəni səhv eləmirəmsə Türkiyədə də artıq satışda var bu süddən. Əgər yolunuz düşsə mütləq yoxlayın. Çox ləzzətlidir. Mən kofeni də bundan edirəm. Və biraz da əlavə edəcəm. Belə əslində hazırdır. Sadəcə buz əlavə edəcəm. Bir də bəlkə biraz bal əlavə edərəm. Bu da düzəltdiyim afsiyankadır. Çiyə toxum əlavə eləmişəm. Buna da bal əlavə edəcəm. Ola bilər ki, bu yaban meyvələrindən də əlavə elədim. Baxacağam. İndi marketdən aldıqlarımı yerləşdirəcəm. Basmati düyü almışam. Bu günləri salmonla düyü eləyəcəm. Bir də brokoli var. Salmonla brokoli çox sevirəm. Salih iş yoldaşları ilə axşam olacaq deyə bugün təkcə özüm üçün yemək hazırlayacağam. Kameram biraz tirkələndi.
Elə yerə qoymuşam ki, yəni çox pis bir yerdir əslində. Çox tərpənməyək. Daha sonra belə bir kollagenli qami almışam özümə. Mən toz halında istifadə edirdim. Biraz bezdim tozdan. Bu dəfə də bundan istifadə edəcəm. Banan almışam. Bunun birini yolda yedim. Sonra belə bir ətirli zibil kloku. Sonra avokado, limon, çünki səhərlər limon şat eləyirəm deyə. Rukola var, salat eləyəcəm. Üzərinə balzamik sos da əlavə eləyəndə çox dadlı olur. Çeri pomidor, rukola, bir də balzamik sos. Bir də belə kətan toxumlu lavaş almışam. Mən səhər yeməyində bəzən lavaşla yumurta eləyirəm. Son zamanlar 2 dənə yumurtanı qaynadıram, pendir, avokado, pomidor, belə çörəksiz falan yeyirəm. Artıq bir həftədir elə yeyirəm. Çox xoşuma gəlir, bugün də elə yemişdim. Amma arada dəyişiklik üçün, məsələn, bunu da eləyirəm. Ona görə aldım ki, evdə olsun, çoxdan da almırdım. Çünki davamlı yeyəndə adam artıq yemək istəmir. Belə. Başqa da kakos, belə deyim, pistok almışdım, şəkər tozu kakosdan. Onu bura yerləşdirmişəm artıq. Baxın. Kakos, şəkər tozu. Bu çox şirin olmur, amma dad verir. Çünki mən acı içə bilmirəm kofeni. Ona görə şəkər tozu istifadə edirəm. Nəysə belə, indi gedib yulaf, yulaf südlü matçamı içərək, yulaflı, belə deyim, əzməmi yeyəcəm. Çoxlu yulaf var.